geçen bir epizod izledim. O jurnalisti orada... Blogerdi, Nurlan Libri. Ha, orada çünkü biz üzüm görebilmedik ve adını da müeyyen edebilmedik. Biz təcrid olunmuştu. Ona karşı çok çobut söyüşlerden istifade olunurdu. Ve ola bilsin ki elə o prosesin gedişinde ona karşı hansısa bir zorakılıq halı baş veribdir. Nə mənə qarşı, nə Əli bəyə qarşı, hər halda Əli bəylə bir yerdə olduğum müddətdə bizə qarşı hansısa bir zorakılıq törədilməyir. Özümüzün də əlhəmdülillah halımız pis olmayıb və skora pomoşluğu, yəni təcili yardımlıq olmamış. Ona görə bu istiqamət əhval ruhiyyəmizdə yaxşı olubdur. Əhval ruhiyyəmiz də yaxşı olubdu və vəziyyətimiz də yaxşı olubdu. Bu istiqamətdə... Cəmil bəy, sualımızı bitirək. Onlar bir sualımızı bitirək. Sizin yanınızda iki izahat alınır. Həmin izahatların mahiyyəti nədən ibarət olur? Bir cümləli izahat idi. Bir cümlə. O bir cümlə nədən ibarət? Bir cümlə izahat deməli, polis özünə, yəni istintakçı özünə aid o hissəni izahat vərəqini doldurmuşdu və oradan bir yer var idi ki, bir cümlə yazdırdı ki, mən deməli bu günləri Şəhidlər Xiyabanı yaxınlığında icazəsiz aksiyada iştirak eləmişəm. Yəni burada söhbət o icazəsiz aksiya Yo, ikisi mənim yanımda yazılıbdır. O qalanlarından mənim məlumatım. Cəhid bəy, göstərdiniz onlara qarşı izahatı yazmaq üçün? Hər hansı bir təzir göstərdiniz mi onlara qarşı? Hər halda mənim yanımda o iki nəfərə hansısa bir təzir göstərilmiş. Amma o cümlənin yazılması, o cümlənin yazılması polis tərəfindən diktə olur. Yəni polis deyib ki, bu formada yaz. Onlar da polisin dediyini yazırlar. Yəni, deyilməyib ki, izahat yaz və bunlar da otursun, başlarına gələnləri o izahatda əks etdirsinlər. Polis deyib ki, belə yaz, onlar da belə yazırlar. Yazmayadılar da. Cəmil bəy, həmin diktə sizə olundu mu? Bir və ikinci, niyə Əli Kərimlinin və digər iki bloger və Fatimə Bönflamının çıxmaq şərtinin digər beş nəfəri də bugün saxlayıblar məhkəməyə və qanalarını azad elədilər, sərbəst bıraqdılar. Səbəb nə idi? Bu qədər adam hamısı oradaydı və hamı eyni tədbirdə iştirak eləmək istəyirdi. Niyə məhz onları saxladılar? Niyə sizi bıraqdılar, amma onu saxladılar? Valla yaxşı olardı ki, bu sualı siz onlara verəsiniz. Çünki o prosedürü müəyyən eləyən onlardır. Amma mənim bildiyimə görə hamını elə belə buraxmıyorlar. Orada xeyli adam cərimə. Cərimə olunanlar, cərimə olunanlar var, xəbərdarlıq olunanlar var. Bizimlə bağlı izahat məsələsi ki, mən dedim, bizə izahat yazdırmaq istəyirdilər. Düzdür, o izahatın yaxud o sualların məzmununun nədən ibarət olduğunu mən bilmirdim. Amma elə bu izahat məsələsi meydana gələndə bizə o izahatın şərtlərin ki, açıqladılar ki, siz yalan Azərbaycan qanunvericiliyinin nə bilim plan maddəsinə görə yalan izahat verməyin belə cəzası var və bir də qohumlarınızın əleyhinə ifadə verə bilməzsiniz. Amma ondan sonra ki, o gəldik o izahat mərhələsinə, biz onda dedik ki, düzdür, bizim ayrı-ayrılıqda, yəni biz izahat prosedürü bir yerdə olmuyor. Məsələn, mən ayrı bir otaqda olmuşam, Əli bəy ayrı bir otaqda olub. Ancaq elə olub ki, elə ikimiz də eyni mövqədən çıxış eləmişik. Çünki bizim həyatımız heç nədən sortalanmıyor. Bu ölkədə müxalifətçilər Allahın verdiyi ömrü yox, Əliyev rejimi müəyyən limitləşdirdiyi bir deməli, həyatı yaşayır. Ona görə də bizim qabaqcadan müqavilə bağladığımız, yəni hələ bu il yox, ötən il yox, neçə il bundan qabaq, müqavilə bağladığımız vəkillər var belə gözlədilməz məsələlərə adekvat olaraq. Ona görə biz dedik, müqavilə hər cür vəkillə yox, öz vəkilimizlə, yəni müqavilə bağladığımız vəkilin iştirakı ilə Vidadi bəy gəlmişdi, vəkildi və ölkənin ən tanınmış vəkillərindən biridir və ona görə
biz bildirdik ki, öz vəkilimizlə, yəni bu protokolda da qeyd olundu ki, biz öz vəkilimizlə ifadə vermək istəyirik və o da qeyd olundu ki, ifadə verməkdən imtina elədilər, ifadəni imzalamaqdan imtina elədilər. Və sonra da bir polis rəisinin adına ərizə yazdırdılar ki, biz öz vəkilimizlə, öz vəkilimizdən hüquqi yardım almaq istəyirik və bunun təmin edilməsini arzulayırıq. Bu qaydada oldu. Day, o kimin tutulması, kimin tutulmaması. Məncə o şəxslərə ki, onun ikisinə mənim yanımda yazdırdılar ki, biz... Kim idi o iki nəfər? Yəni, biri Fatimə Mövlanlı idi, o birisi cavan uşağın adı yadımda deyil. Deməli, ona biraz təhdid oldu ki, səni təşkilatçı kimi sənədləşdirərik. Belə bir ifadə işlətdi, amma biraz belə, necə deyim, belə biraz qeyri-rəsmi formada bunu belə ağır bir zat kimi mənim diqqətimi cəlb eləmədi. Yəni, sanki eşitdirdi ki, çox o əmgən eləmə, biz sən təşkilatçı kimi də verə bilərik və bir cümlə yazdırdılar ki, bu... Belədir, yəni. Sıfacı bəli. Lütfən. Məhkəmənin vaxtı saati bilinirmi? Bir sualım budur. Ömrən Zəfər Əhmədov qismə məlumat verdi. Toqquşma başlamamışdan əvvəl, daha doğrusu polis hücuma başlamamışdan əvvəl polislə, yasama polisi ilə sabahın polisi arasında olan mübarizə barədə nə deyirsiniz? Mən o barədə heç nə bilmirəm. Yəni, polislər arasında mübahisə olub-olmaması barədə heç nə bilmirəm. Çünki orada elə bir vəziyyət idi ki, doğrusu bizim onu müəyyən etmək imkanımız yox idi. Polis çox zorakı və əsəbi formada və zor tətbiq etməklə bu ziyarətin qarşısını almaq istəyirdi və ayrı-ayrı gənclər, adamlar deməli, zorakı yolla avtobuslara bildirilirdi. Onların arasında bir münaqişənin olduqları da bir şey bilmirəm. Amma rəsmi məlumat var. Oktay bəyə icazə verir. Rəsmi məlumat var. Bir rəsmi məlumatı da jurnalistdir. Bir də məhkəmənin saatını bilirsiniz. Yox, çünki indi saat haradasa 3-ün yarısında ya 3-də vəkil, və artıq polis idarəsindən deyiblər ki, vəkil gəlib görüşə bilər. 2:30-3 arasında vəkil getməlidir polis idarəsində. Deməli, Bakı şəhər baş polis idarəsi hal-hazırki dəqiqələrdə məlumat yayıb və məlumatda dünənləri noyabr ayının 17 saat 16:00 radələrində Azərbaycan Xalq Şəhbəsi Partiyasının 150 nəfərdən artıq üzvünün Bakı şəhər baş polis idarəsi tərəfindən əvvəlcədən xəbərdarlıq edilməsinə baxmayaraq özlərinin adlandırdıqları meydan hərəkatının 30 illiyi ilə əlaqədar əslində isə siyasi məqsədlərlə paytaxtın parlament prospektinə toplaşmaqla şəhərlər xiyabanı istiqamətində yürüyüş mitin keçirməyə cəhd göstərmişdilər. Ərazi deməli olan qeyd olunur ki, polis əməkdaşları operativ olaraq qabaqlayıcı tədbirlər həyata keçiriblər. Yürüyüş mitingin qarşısı alınıb, 52 nəfər iştirakçı Sabahın rayon polis idarəsinə gətirilib. Onlardan 41 nəfər haqqında xəbərdarlıq edilərək sərbəst buraxılıb. AXCB sədri Əli Kərimli başda olmaqla aksiyanın təşkilatçıları olan 11 nəfər saxlanılıb. Faktla bağlı Sabahın rayon polis idarəsində İnzibatlı Xətalar Məclisinin 513.1 və 513.2-ci maddələr ilə inzibati protokollar tərtib olunub və toplanmış materiallar baxılması üçün rayon məhkəməsinə göndəriləcək. Çox təəssüflər olsun ki, bu məlumatın özündə də təbii ki, başdan ayağa quramadır, saxtadır öz yerində, amma bizim üçün əsas məsələlərdən biri hal-hazıra qədər AXCB sədri Əli Kərimlinin harda və hansı şəraitdə saxlanması ilə bağlı məsələdir. Çünki bilirsiniz ki, biz dünənləri axşam saat 2-yə qədər həm Səbahir rayon polis idarəsində olduq, həm Səbahir rayon məhkəməsində olduq, həm Yasamal rayon məhkəməsində və digər qurumlarda olduq və hər birində israrla bizə bildirirdilər ki, Əli Kərimli burada deyil, burada saxlanmır. Və mən istəyirəm, əlacə bir qeydi də yəni, çatdırım yoldaşlara, yəni bizim o qərarlarımızda onlara Cəmil müəllim ətraflı məlumat verdi, ətraflı dedi. Bugün səhər saatlarından Respublikanın müxtəlif rayonlarında
ictimai siyasi fəallar polis şöbəsinə çağırılır, onlara hədə qorxu gəlinir, onların sakit durması, bu proseslərə qarışmaması deməli tələb olunur. Bunların içərisində həm cəhbəçilər var, həm də heç bir partiyanın üzvü olmayan digər ictimai siyasi fəallar var. Biz axşam da Milli Şuranın koordinasiya mərkəzi olaraq fövqəladə toplantı keçirdik gecə saatlarında. Bu gün də keçirdik bu toplantıdan qabaq və qərarımız odur ki, və hamdan xahişimiz odur ki, hər hansı bir təxribata uymasınlar, hər hansı bir çağırışa tərəfdarlarımız, dostlarımız, bizi izləyənlər, dəstəklənənlər getməsinlər. Hamı Milli Şuranın koordinasiya mərkəzinin qərarlarını gözləsinlər və biz prosesin gedişinə uyğun olaraq sizə bu barədə ətraflı məlumat verəcəyik və uyğun qərarları qəbul edəcəyik. Həbsdə olan bütün şəxsləri sona qədər müdafiə edəcəyik və inşallah onların azadlığına nail olacağıq. Bu açıqlama ilə bağlı mən bir cümlə izahat verim ki, Söhbət orada 11 nəfərdən gedir, amma siz 8 nəfərin adını gedirəmişsiniz. Deməli, bu 3 nəfərin kimliyi bəllidir. Mənim bu indi oxuduğum məlumat Bakı şəhər baş polis tərəfindən yaydığı məlumatdır və onların məlumatında saxlanılan şəxslərin Əli bəy başda olmaqla 11 nəfər olduğu qeyd olunur. Təbii ki, biz bunu araşdıracağıq, çünki bəzi adamların adları var ki, o bizdə yoxdur. Deməli, bizim gözlədiyimizdən artıq adamlar saxlanılır. Çünki dünən 7 nəfər idi bu adamların sayı. 8. Əli bəyinə 8 idi və indi artıq 11 nəfər olur və araşdırmalarımız davam edir. Bəli, görək kimlər. Hörmətli mətbuat nümayəndələri, bu Bakı şəhər baş polis idarəsinin açıqlaması ilə bağlı mən bir şeyə aydınlıq gətirim ki, bu tədbirə, yəni bu ziyarət tədbirinə bir neçə gün qabaqdan hazırlıq yetirdi və bununla bağlı, bu ziyarət tədbiri ilə bağlı sosial şəbəkələrdə mənim, Əli bəyin və digər Milli Şuranın rəhbərliyinə daxil olan şəxslərin, cəbhənin rəhbərliyinə daxil olan şəxslərin, sıravı cəbhəçilərin hamısının deməli müraciətləri yayılıbdır və nə mənim, nə Əli bəyin müraciətində heç bir siyasi aksiyadan, yürüşdən söhbət gedə bilməz. Orada çox açıq şəkildə, məsələn, mənim